Mən Musayev Murad Rızaoğlu, Mingəçevir şəhərində yaşayıram və Mingəçevir şəhərində qeydiyyatdayım. Deməli, artıq 2 ilə yaxındır ki, Mingəçevir şəhərində fəaliyyət göstərən, səhiyyə sistemində fəaliyyət göstərən icbari tibbi siğortanın rəhbəri Zaur Əliyevin Mingəçevir şəhərində əhali qəbul edir, yəni sakinlərlə tanış olmaq və onların problemlərlə maraqlanmaq üçün. Deməli, artıq sentyabr ayının 29-undan qəbula yazılma başlayıbdır. Biz də vətəndaş kimi olsun, istərsə də jurnalist kimi olsun, yəni şəhərdə qeydiyyatda olan jurnalistik, şəhərimizdə də böyük belə bir şey varsa, qəbul keçirilirsə, belə bir böyük bir tədbir deyək varsa, biz orada iştirak eləməli ki, yəni media nümayəndələri kimi biz onları, problemli vətəndaşları tanıyaq, bilək, görək və məsələlərini işıqlandıraq və ondan da əlavə olaraq vətəndaş kimi adi, çünki mən Mingəçevir şəhər xəstəxanasında müalicə olunan zaman çox belə deyək problemlərlə rastlaşmışam və bunları da Zaur Əliyevə çatdırmaq üçün biz də adi vətəndaş kimi qəbula yazıldım mən də. Hətta baxın, qəbul üçün xəstəxanadan verilən kağız da var. Deməli, şikayət, mən şikayətdə yazmışdım ki, yəni müraciətimə yazmışdım ki, Mingəçevir şəhər xəstəxanasında olan narahatçılıqla bağlı Zaur Əliyevə məlumat vermək istəyirəm ki, yəni xəbər olsun ki, Mingəçevir şəhərinin mərkəz xəstəxanasının belə deyək, publik hüquq şəxsi, icbari tibbi siğortanın publik hüquq şəxsi Könül Ələkbərov yaxşı insan ola bilər, yaxşı həkim ola bilər və hətta yaxşı ailə başçısı ola bilər. Yəni mən bu şeylər, yəni mən narazı deyiləm bu şeylərdən, çünki insan intellekti var, yəni belə danışıq qaydası var və çalışır da ki, qanunlarla olsun. Amma bu şəxs idarəçi kimi idarəçi deyil. Çünki şəxsin rəhbər olduğu dövrdə Mingəçevir şəhər xəstəxanasında çox şeylər baş verib. Bizdə olan məlumatları rəhbər kimi, əvvəlcə rəhbərə göstərir ki, yəni əziz rəhbər, sizin müəssisədə bu problemlər var və onun sözü bizə bu olur ki, aparın verin prokuraturaya. Yəni Zaur Əliyev, sizə buradan səslənirəm ki, baxın, əgər məhsələnin rəhbərini siz bura qoymuşsunuzsa, biz nəyə görə prokuraturaya aparıb məlumat verməliyik ki? Bizə deyir ki, aparın verin prokuroruq, aparın verin şöybəyə. Niyə? Rəhbər kimi, sən bu şəxsin görürsən ki, bu şeyi, yəni bu səhvdir bunun hərəkəti. Niyə onu özünüz tədbir görmürsünüz və bizi harasa yönləndirirsiniz ki, prokuraturaya verinəm, ora ver bura, xeyirdirmi? Sonra qaldı, Mingəçevir şəhərində biz indi jurnalistləri qəbul etmirlər. Filmimizi buraxmırlar içəri. Hətta mən, yəni olsiləri bilmərəm, şəxsən öz payımı deyirəm, adi vətəndaş kimi müalicə və müayinəmdə olunan şikayətləri bildirmək üçün Zaur Əliyevlə görüşməyə belə yəni qoymadılar ki, saat 4-də. Niyə saat 4-də? Deyir ki, içərinin media nümayəndələri buraxmırlar. Bu nə qarı Zaur Əliyev içəridə? Qarabağ məsələsini həll eləyir, qapı arxasında. Nə danışır? Siyasət danışır, dövlət sirri danışır. Nə danışır? Mənə bunu başa salın. Zaur Əliyev, içəridə siz nə edirsiniz ki, sizin burada rəhbər kimi təyin etdiyiniz şəxs xüsusi olaraq mühafizə xidmətinə tapşırıb ki, içəri buraxmayın bunlar. Gələn hər kəs gəlir keçir, 10-da gələn var, 11-də gələn var, indi hətta gələn var, gəl elə hamısı bir-bir keçiləsər. Niyə bizi içəri, media nümayəndələrini içəri buraxmırlar? Belə çıxır ki, icbari tibbi siğorta içəridə olanları, hətta olası söz söhbətləri istəmirlər ki, biz bilək. Və hətta məndə olan bayaq bir az öncə öyrəndiyim, bildiyim mənə çatan məlumata görə saat 4-də orada şou yaradılıbdır. Şou belə ki, o gün mən qəbul üçün burada ərizə yazanda yeni bir maraqlı bir şeyə rast gəlmişəm. Çünki onu hər adam eləyə bilmir. Bu köhnə düşüncəli insanların elədiyi şeydir. Deməli, kimin xəstəsi yatırsa xəstəxanada, xəstənin yaxınına deyir ki, gəl bura Könül doktorun adına təşəkkür yaz. Könül doktor xəstəxanada işləyə bilər, amma o dərəcədə təşəkkür yazılası qədər mən elə düşünürəm ki, iş görməyib. Çünki fakt özümə olan hörmətsizliyi gördüm mən. Yəni bu gördüyü işlərin də hamısına vətəndaşlara borcludur ki, eləyir. Amma borclu olub vəzifəsini elədiyi üçün nəyə görə hörmət təşəkkür yazdırır? Mən onun səbəbini deyirəm. Bax qardaş, Mingəçevir şəhər sakiniyəm. Bax, veb saytların idarə olunması üçün dövlətdən vəhnim də var. Bizi konkret olaraq bu adam qaralayıbdır. Yəni bu bilir ki, biz içəridə nələrsə bilə bilərik, eşidə bilərik, vətəndaşların şikayətlərini eşidə bilərik və hətta o vətəndaşlarla sonradan əlaqə saxlayıb bunların bu problemlərin həll olunmayıbsa əgər qəbulda, bunların media çıxarılmasına şərait yarada bilərik. Ona görə bizi o vətəndaşlara konkret olaraq vətəndaşlardan uzaq tuturlar bizi.